Tanınmış xanəndə, xalq artisti Məhsum İbrahimov Ağdam'a gedib. O, Ağdamda şəhid məzarlarını ziyarət edib. Onlar arasında sənətçinin şəhid qardaşı oğlu İbrahimov İsrafilin də qəbri var. Sənətçi ziyarəti barədə sosial şəbəkədə bildirib. O, qardaşı oğlunun məzarı ilə foto çəkdirərək Facebook hesabında yayımlayıb. Xatırladaq ki, İbrahimov İsrafil Zülfüqar oğlu xüsusi təyinatlı qüvvələrdə xidmət edirdi. O, 2-ci Qarabağ müharibəsi zamanı Laçın oğrunda gedən döyüşlərdə şəhid olub. İsrafil İbrahimov Azə Azərbaycanın 4 rayonunun işğaldan azad edilməsində bilavasitə iştirak edib.